və gedənlərə bir dənə sual verim mən soruş. Mən hələ Ərbəin ziyarətimə Kərbəladə olmuşam amma Ərbəin ziyarətini həmişə gə çıxış edirəm, hələ olmamışam. Amma gedənlərdən görə soruşmuşam. Necə ziyarət etdim? Mənə belə deyiblər cavabın ki, bir dəfə gedən həmişə getmək istəyir. Bu özü soruşa bilərsiz. Deyirəm bilmirəm nədir. Amma hər il getmək istəyirsən. Ərbəin bəşərin kamal yoludur. Özü də Allah'a gedən ən yaxın yoldur. Allaha gedən ən yaxın yoldur. O Sıratal Müstaqimı xatırladır. İnsanlar yığılıb o körpüdə gedir. Gedər Allah xatırladır. 4-cü Ərbəyin qədirxuma qayıdışıdır. Qədirxuma sırf Məkkənada kimi baxmasaq əgər. Özü kütləvi şəkildə böyük miqyaslıdır. Dünyanın hər yerindən bəşəriyyətin qədirxuma qayıdışıdır. Çün qədir xundan oldu, nə oldusa nə oldu. Tezənli bu qədir xuna qayıdışdı. İmamətə qayıdışdı. O peyğəmbərin sözü ki var. Əhləbeytim və kitab bundan möhkəm yapışın ora qayıdışdı. 5-ci Ərbəil Hüseynə qayıdışdı. İmam Hüseynə qayıdışdı. O Hüseyn ki peyğəmbərdir Hüseynun min və ana min hu. Hüsem məndəndir və mən ondanam. Əslində elə peyğəmbərə qayıdışdı. Biraz da atsam Beysətə qayıdışdı. Beysət də hara çağırır? Ədu o iləllah, Allaha çağırır. Yəni təvhidə qayıdışdı. Bu çünki dəvə insanlar təvhidə tərəf hərəkət eləyirlər. Amma təvhidə aparan insan imamdır. Ona görə gedirlər onun yanına ki, sən biz müəllimizdən tut apar Allaha. Çatdır bizə Allaha. Əlimizdən tut bizim Sənsiz yaşaya bilmirik. Yaxud belə deyim, anlamışıq ki, sənsiz yaşamaq mümkün deyil. Hüseynə qayıdış, Hüseynin qayıtdığı nöqtəyə qayıdış dərbəyin. Ya ayyatuhannafsul mutma'inna irji ila rabbike raziyatan mardiyya fadkhuli fi ibadi wadkhuli jannati Allahi Muhammedin haqqında deyir bu ayənin deyir. Təbiliq Muhammedin haqqı deyir, ey aram insan qayıt qayıt gəl yox qayıt hara mənə tərəf dönüş elə mənə tərəf missiyanı tamamladun işvi gördün çatdırdığını çatdırdın Kərbəlanı yaratdun indi qayıt mənə tərəf mən də səndən razıyam sən də məndən qərar alsan qayıt mənə tərəf fetxuli fi fə ibadi daxil ol mənbəndlərimə içərsən və dukhuli cənnəti Mənim xüsusi cənnətimə daxil ol. Hüseynin qayıtdığı nöqtəyə qayıdışdır işte, Ərbəil. La esəlukum alayhi ajran illəl məvəttə illəl məvəttə fil qurbanın təfsiri də Ərbəil. Sizdən yalnız nə istəyirəm? Əhləbeyt məvəttət istəyirəm. Əvəttətin göstərişi Ərbəildir. Bu bu gün də söz ki bu ayənin tamamilə təfsiri nədir digər yərbəy? qərambür özü dedi mən məbəddət istəyirəm əhləbeyt. Təkcə bunu demir bu, başqa elə deyir. Qul mə əsəlukum əleyhi min əc. Mən sizdən nə istəyirəm? İllə mən şa an yettəxə ilə rəbbih səbila. Bu əcrizik sözləni istəmişəm əhləbeytimi sevin. Bunu biz niyə istəmişəm? Hə? Cavaba baxın ayədə. İllə mən şa an yettə təxzə ilə rəbbə səbilə çünki Allahın yolunu bu cürə gedə biləcəksiz. Rəbbin yolu burdan keçir. Başqa yol yoxdur. 5 Beş, 5-ci ərbəyin. Ərbəy yəni fədakarlıq. Təmənnasız xidmət, minnətsiz kömək. Özünü daim borclu bilmək, borclu hiss eləmək. Ərbəyin İslamın nəzəri şəkildə dediklərini Praktiki şəkildə həyata keçdiyi məkandır. Həmin məkanın adıdır. Bəzi dostlar var, baxırsan, görürsən, hə dəstərə baxırsan deyirsən, bu necə ola bilər? mümkündür. Məsələn, hə dəstərlərdə var ki, bir nəfər gəldi, təriflədi, filan yerdə süs sevənlər var, dedi necə də orda vəziyyət. Çox sevirlər, çox təriflədilər, çox təriflə. Axı da məsum qayıtdı ki, orada olan bizim istəyənlər, lazım olanda ehtiyaclılar olanda bir digərinin cibinə əllərini atıb pulu çıxarda bilirlər, onlara deməmiş. Dedi yo, da bu yoxdur. Dedi onda elə biz istəyimiz deyil. Biz istəyimiz deyil. Hələ or ora gəlib çatmamısız. Biz istəyimiz bizi sevənlər bu halda olmalıdılar ki, özlərində olanı, öz istedadlarını, öz potensiallarını, onlarda olanı yalnız özlərinçi bilməsinlər. Məndə də hamımızındır bu təfəkkür. Arbayt düşüncərin praktiki həyata keçdiyi məkan adıdır. Şükür görsən, xamı nəsa gətirib də nəsa verməyə. Mən bir səhnə var idi, bir uşaqdı gəlib dayanır, az yaşlı uşaqdı, əlində bir sinni tutub, üzü də yanmışdı istidən. Günəşdən tutub belə stəkanlarda 6-7-dən içində su var. Belə tutub. Yəni mənim bu varımdı da. Da mən <laughs> bunu götürüb məndən üçün. Əlbəttə, yəni nəinki vardan verməyid, yoxdan da verməyid. Nəyin var ondan verməyid. Nəyin var onu bölüşməkdir. Əlbəttə, yəni bu bu dünya baxır buna. Bu yaşandır. Yəni zuhur əsrində belə olacaq insanlar, bu halı yaşayacaqlar. Əslində bəziləri deyirdi bu mümkün deyil, qeyri-mümkündür, mənim sübut etməyim mümkündür. Niyə mümkündür? uşanlar göz qapağında. Hər il təkrarlanır, hər ildə daha da çoxalır. Belə fədakarlıqlar günbəgün gün artır. Əlbəyin fəstəbiqul xeyrat ayəsinin təcəllisidir. Fəstəbiqul xeyrat yarışın biri digərinizdən xeyir aməllərdir. Ha o yarışır, ha o yarışır. Fikirdə bir növə görəndə o məsələn görsən indi biri gec rayonuna getmək istəyəndə bir maşın sürücülər olurdur da bütün digərməsəm mənim maşımdan getkinə aparımdı. İndi Ruzi üçün çıxıblar da. Orda biraz bizə fərqlidir bir şey. Xidmət var, təmənnasız. Həm düşür qabağa, qaçır birinci o, o bundan qabağa çüy mən aparım evimə, xidmət eləyim. Bu belə bir vəziyyət yarana. Belə bir vəziyyət yarana. Ato soran deyir, biz getdik Yerbəində deyir, gətirdilər bizi eee bir evə qonaq elədilər. Qonaq olandıqdan sonra Değil, akşam bir dükandan deyir, sakitsenə getdi, nesə aldıq. Ve gizlince gibi almıştık. Birden evyası gördü. Dedi, o ne Dedi, işte, onu almışıq. Dedi, üstlendi, deyir. Çağırdı uşağı, çağıranı, dedi, oğlunu. Dedi, gel bura. Yani. Dedi, bunu aldıqlarını hamısını apar, qaytar dükana. Pulunu götür, gel verim. Ondan sonra ne istemiş, çatdı onu, verdi ona. Ne ist A, lazım. Dedi, mən belə şey eləmiyim. Yəni siz buranın qonaq xusus, İmam Hüseynin də ev mənimdir və siz onun qonaqusus İmam Hüseynə belə eləməz də, yəni. Yəni sən gələsən onun evində, sən nə xərcsiz olmasın. Biz xərcləməliyik süz. Bu belə bir vəziyyətdir. Vəziyyət. Bəli bilməz. 40 sevindirməyi sevinməkdən daha çox sevmək. Sevindirməyi sevinməkdən daha çox sevmək. Adam sevinir, bir də var sevindirir. Adam var yeyir, bir var yedirdir. Yeyməkdən çox yedirtməkdən ləzzət almaq, yenerbəyim yani, bu. Dərin istəklərin ötəri istəkləri üstələməsi. Yəni belə bir cəmiyyət. Amma bir yaşamdır da, nəinki bir Belə deyək. Bir 3-4 günlük deyil o, yəni ged orada öyrən yaşamğa gəl belə yaşa. Əlbəyəyim budur məktəb, yaşamaq məktəbi dərbəyin. Necə yaşamalısan, təvhidi düşüncəylə. Necə yaşamalıdır insan? Onun məktəbidir. Elə bir gəlirsən, orada yaşayırsan, öyrədirlər sənə ustadlar. Ustad indi Hüseyn Əli əleyhissəlam, xanım Zeynəb müəllimlər öyrədirdi belə yaşamalıdır insansan. Rahatlaşırsan, aramlaşırsan. Görsənlər ruhun ona görə narahat imişsən həmişə. Onu öyrənən sonra qayıtsan yaşamağa. Düzgündür, düz yaşamağa. O biri gəldi İmam Sadiq əğa yaxınlaşdı. Diz sizin aşiqinizi sevənlər üzü İmam ona bir iki cümlətdi ki, bazarda necəsən? Yiyələkələmirsən? Ailədə necəsən? İctimai vəzifələrinizi icra edə necəsən? Ondan sonra dedi elə yaşayın ki, qıraq sizi görəndə, hətta qeyri müsəlman sizi görəndə İmam Sadiq dedi. Qıraq bir nəfər sizi görəndə desin rahimallahu Cəfər. Bizə rəhmət oxusun sözü görəndə süzmüş səlimanları. Desin rahiməllahu Cəfər. Belə yaşayım. Onun üçün yaşayaq. Bəli. Vəhdetin təcəssümü. İyyake nəbudu və iyyake nəstəinin təfsiri. Allah demişdir də de, iyyake əbudu diyin. Sənə bəlatdirəm. Səndən istəyirəm deyicəm istəyəndə hamlıqla istəyirəm məndən. Hamlıqla gəlin də mənim dərgahıma. Tək-tək gəlməyin. Bir yerdə gəlin və ərbəin bir yerdə bəşəriyyət sanki Allaha tərəf qaydış edir. Çünki Allah bizi tək yox, cəm görmək istəyir. Və inna akremakum indallahi atqakum ayəsini təfsiri dərhbəyin. Boşa salır ki, dəyər irqdə deyil, rəngdə deyil, pulda deyil, vəzifədə deyil. Allahə olan sevgi, Allah vəlisinə olan itaatdədir. Hər bəyin belə bir məqam, belə bir məqam.